Müasir dövrün ən çox rast gəlinən xəstəlikləri. Sağlamlıqla bağlı bütün məqamlar. Yaşamaq gözəldir də. Bu işdə bizə Milan Hospitalın həkimləri kömək edəcək. Migren və gərginlik baş ağrısının profilaktik müalicəsi haqqında danışacağıq. Diqqətiniz bizdə olsun. Həzm sistemindəki problemlər, mədə və qida borusu xəstəlikləri. Əgər mədənizdə yanma, göynəmə, qıçqırma, ürək bulanma, iştahanın pozulması kimi əlamətlər sizi narahat edirsə, deməli mədə və yemək borusundan bağlı ciddi problemlər yaşayırsınız. Gözünüz bizdə olsun.